Demek 5 nefere burada yaşıyorsunuz. Ha, bir otağda bak bunu. 4 gün yiyip bunu. 4 gün ne bileyim. 4 gün yiyip bizim kimi yetimlere giremeyirler. Böyle kasıp kusurlara koyuyorlar. Mayalara yiyorlar. Kanalımıza müraciət edən İmişli rayon sakini Lalə Məmmədova bildirir ki, bir otaqlı mənzildə ailəsilə birlikdə çətin vəziyyətdə yaşayır. Əlavə edir ki, kiçik övladının ayaqlarında problem olduğundan yeriməkdə çətinlik çəkir. Vətəndaş sosial müavinət üçün müraciət etdiyini, lakin nəticəsi olmadığını, sadəcə yoldaşının 200 manat maaşı ilə güclə dolandıqlarını bildirir. Xahiş edirəm, mənə yardım edin. Bax, uşağım xəstə, qıçan, usulludur. Kızımın gözü xəstə, nə bilim, kızımın bir kıçığı yanıb, özüm xəstə, yoldaşım ağızyarı xəstə, 200 manat maaş alır. Sizden xahiş edirəm, yani mən artıq dərəzində yaşayışım yerim bada, gəlib görə də bilərsiniz, köməyi də eləyə bilərsiniz. Allah köməyiniz olsun, nə deyim? Bu karantinla bağlı sizə heç bir yerdən yardım gəlir? Yardım olunmuyor, bircə dəfə olub, yardım gəlib, bəs sana. Yani ondan başqa heç kim yardım eləmir? Heç kim yardım gəlmir bu yerə. Yani gelen ev buraya gelmelidir, yoktur. Kasıblar bizi imkanlara verirler. Bizim kimlere verir. Verir üzü belirlere, hayat evine. Ne bileyim, akşam paylaşıp bize çatmayıp. Bizim imkanımız yoktur. Ne hakikaten de işlemirəm, güclemirəm. Üç dəfə kisirle, yani uşaqlar olub, xəstə olub. Deyir da, uşağımın kızı şikayet. Pensiyaya vermirlər, sosyal almıram. Uşaq pulu almıram. Ya gelir bir tane 200 manat ondan gelir. Yoldaşımdan, onda kızı şey, al ziyarı xəstə. Vətəndaş kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyev və aidiyyatı qurumlara müraciət edir. O, övladının əməliyyat olunmasını və ailəsinə maddi yardım edilməsini xahiş edir. İlham Əliyevdən xahiş edirəm, yəni bizə yardım eləsin. Kömək istəyirəm, bax budur, kömək. Uşağım xəstədir. Bir də hər oğlum Mehriban xanımın əli ilə uşağım əməliyyat olub. İndi də deyək ki, əməliyyat istəyir, imkanım yoxdur. 200 manatla mən nağar, nətər eləyim.